Ağır yaralanan və müalicə üçün Yaşat Fondu tərəfindən Türkiyəyə göndərilən iki qazimiz sağalaraq vətənə geri dönüb. Qazilərimiz Nizami Əliyev və Əşrəf Rəhimzadənin Türkiyədəki müalicəsi uğurla yekunlaşıb. Onların qarşıdakı aylarda müalicəsi üçün nəzərdə tutulan dərman vasitələri də fond tərəfindən təmin edilib. Hazırda Türkiyədə daha 54 qazimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi davam etdirilir. Ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olunmuş hərbi qulluqçuların və şəhidlərin ailə üzvlərinin məişət şəraitinin yaxşılaşdırılması prosesi davam etdirilir. Bu nəcib missiyanı üzərinə götürən həm də Yaşat Fondudur. Fond bu qəbildən olan vətəndaşların təhsil, istehlak kreditləri və tibbi xidmətlərlə bağlı ehtiyaclarını da nəzərə alır. 44 günlük vətən müharibəsində canından keçən şəhidlərimiz və ağır döyüşlərdə yaralanaraq sağlamlığını itirən hərbiçilərimiz bizə böyük qələbə sevinci yaşatdılar. İndi isə yaşatmaq növbəsi bizim üzərimizdədir. Şəhidlərimizin ailə üzvləri və qazilərimizin zəruri yaşam və müalicə ehtiyaclarını təmin etmək məqsədi ilə yaradılan Yaşat Fondu bu istiqamətdə fəaliyyətini davam etdirir. Unutmayaq ki, bu nəcib işdə hər birimizin payı ola bilər. Şəhid Elçin Həsəlinin ailəsi Yaşat Fondunun istehlak kreditlərinin ödənilməsi ilə bağlı yardımından yararlanan çoxsaylı ailələrdən yalnız biridir. İndiyədək 493 şəhid ailəsi üzvü, 426 yaralı və 4 itkin ailəsi üzvü fondun bu istiqamətdəki fəaliyyətinin müsbət nəticələrini hiss edə bilər. Ən çox bizə xoş gələn oldu ki, biz hansısa bir müəssisəyə, hansısa bir idarəyə ayaq döymədik. Yaşat fondunun əməkdaşları özü yaxınlaşdılar, özləri bizim problemlərimizdən yəni maraqlandılar. Maddi yardım göstərdilər, həm də ki, kreditlərimizin bağlanmasından bağlı köməklikləri oldu. Fond yarandığı gündən 33 şəhid ailəsi üzvü, 2 yaralı təhsillə bağlı, 621 şəhid ailəsi və 176 yaralı tip, 1331 şəhid ailəsi, 1605 yaralı və 6 itkin ailəsi məişət şəraitinin yaxşılaşdırılması istiqamətində Yaşat Fondunun dəstəyindən yararlanıb. Fond tərəfindən xərclənən vəsait yaşat.gov.az saytında detallı şəkildə öz əksini tapır. Yaşat Fondu bugünə qədər 2881 şəhid ailəsi ilə məhz şəhid ailələrinin ünvanlarında evlərində görüş keçirdi. Eyni zamanda 2775 yaralımızla görüş keçirilib. Öhdəliyə götürülmüş şəxs sayı 5818, ümumilikdə ziyarət olunan şəxs sayı isə şəhid ailə üzvlərimiz və yaralılarımızla birlikdə 14280 nəfər şəxslə Yaşat Fondu görüş keçirdi. Fondun həyata keçirdiyi layihələrdən biri də yeni doğulmuş şəhid övladlarının zəruri tibbi xərclərinin qarşılanmasıdır. Dünyaya gələn körpəmizin ilkin xərclərinin qarşılanması üçün ananın hesabına 1000 manat vəsait köçürülür və körpənin adına bankda depozit hesab açılaraq onun adına 5000 manat depozit yerləşdirilir və körpəmiz 18 yaşı olanda həmin depoziti, həmin vəsaiti götürüb öz istədiyi istiqamət üzrə xərcləyə biləcək. İndiyədək 59 şəhid övladı bu dəstəkdən yararlanıb. Proses davam etdiriləcək. Mahmud Rövşənoğlu, Mirrəsul Cəfərov, Tural Qasımov, ATV Xəbər.